Darvaz dərəsində qanunsuz mədəni fəaliyyət sakinləri narahat etməkdədir. Babakişilər kənd sakinləri də baş verən işlərə etiraz edirlər. Bolnisi rayonunda mədən işləri ümumrayon əhalisinin sağlamlığına zərbə vurduğunu bildirirlər. İndi isə Darvaz dərəsində aparılan işlərin onların istər iqtisadi, istər sağlamlıq cəhətdən onsuz da pis olan vəziyyətlərini daha da pisləşdirəcəyini deyirlər. Bizim heyvan saxlayırıq, mal saxlayırıq, oturacağımız yoxdur. Malımı aparıb Darvaz kəndində dostum var, onun qapısına tökmüşəm ki, bir ay saxlayla dağa edənə kimi. Qoyundakı, bax, yar buradadır, yar Rativanın yerindədir. Saxlaya bilmirəm, bax, ha. Mənim ayağıma bax, paltarıma bax. Ha, bir bu dağlı, dörd yanı taxıldır. Bir bu dağlı, Angrüzü təzə kəndindir, Abdallınındır. Bərüzdə nə mal girəsidir, nə insan girəsidir. Angrı yanında, onlara bax, o dağdan Angrı Gülöyürün yeridir. Bu kəndin ortasında da otarmağa yeri yoxdur. Məcburu gərək mən pulunla uşaqlardan yer alam, qışlağını qoruya eyləm, yaylağına dağa eyləm, belə azarla yaşayırıq sana. Mən deyirəm, bağlansın ora. Ha, mən aparıb malımı Darvaza vermişəm, ora qazılanda mənim malımı aparmayacaq. Deyəcək, burada yeri yoxdur, gətirməklə. Və həyatınıza Malım, qoyunum, o heç olmasa Darvazda eləyir, yenə bir ay, iki ay hərlənir, dağa edənə kimi. Dağa da biz mayın axırında edirik. Mayın axırına kimi də saxlamağa yeri yoxdur. Artıq 2 həftədən çoxdur ki, Bolnisi Bələdiyyəsinin Darvaz dərəsi ərazisindəki dağlıq sahədə ağır texnikanın işləməsi yerli sakinlər arasında ciddi narahatlıq və etiraza səbəb olub. Görülən işlərin miqyasına baxmayaraq, nə yerli bələdiyyə, nə aidiyyatı nazirliklər, nə də digər rəsmi şəxslər baş verənlər barədə ictimaiyyətə heç bir məlumat verməyib. Anam 96 yaşı var. Mən onu 96 yaşına qədər deyək ki, saxlamışam. Dərmənlə, iğni ilə, sabahla o hadisə olsa, o darvazı uçursalar, nə bilim, dağı da dəri, anamı heç dərmən iğnə qəbul eləməyəcək. Əsas odur ki, əsas odur ki, bizim sağlamlığımıza ziyandır o bu hadisə. Cavan-cavan uşaqlarımız var. Vallahi hamısı onkoloji xəstədir. Hava zəhərlidir. Burada yaşayış mümkün deyil. O buralar, oralar da qazılsa da buralarda yaşayış vəbşi mümkündür. Orada şu bu bizim doğma vətənimiz, burada yaşamaq istəyirik. Atamız burada, anamız burada. Ən aşağı heç yox bir ölümüz burada. Köçək hara idi? Onları da mı aparaq gedək özümüzlə? Göyərçidən yuxarı Darvaz çökəydi bura. Elin o başı bu başı yoxdur. Biz də bu gün Darvazın bu probleminin yanındayıq. Biz də Darvaza dəstəyik. Nəinki biz aşağı Gülür, yuxarı Gülür, Dəmirli, Sarı Məhdi. Hamımız bir yerdəyik, hamımız sözümüzü bir yerə qoyacağıq. Bu işin, bu Karelin işləməyinə qarşıyıq. İstəmirik burada qazıntılar aparalar. Nə səpdiyimiz bitir, nə becər, heç nə qardaş, heç nə xəstəliklər, davlenni, ürək tutulması, onkoloji xəstəlik, bütün hər şey baş alıb gedir yəni. Sabah Darvazdan başlayacaq, bir ucu da gəlib babaşlarda qurtaracaq. Bu da bizim sabah bizim də başımızdadır. Bu gün də biz Darvaza dəstək veririk. Öz adımla yox, o kəndin adından deyirəm. Biz babaşlardan hamımız hazırıq ki, bu iş saxlansın, bu işi saxlasınlar, bu iş davam eləməsin. Ona görə ki, bizim balalarımız yetişir bu kənddə. Yerli sakinlər bu fəaliyyətin qızıl, gümüş və ya digər qiymətli metal yataqlarının istismarına hazırlıq olduğundan şübhələnirlər. Dövlət qurumlarının susqunluğu həm şəffaflıq prinsiplərinin pozulması, həm də yerli xalqa qarşı hörmətsizlik kimi qiymətləndirilir.